Əlbəttə ki, Azərbaycan rəsmilərinin, İlham Əliyevin şəxsən anti-qərb bəyanatlar verib, sonra da Rusiya ilə ciddi müttəfiqlik etməsi, Çini strateji tərəfdaş kimi ölkəmizə seçməsi, bu səhv bir siyasətdir. Azərbaycanın milli maraqları üçün səhvdir yəni. Söhbət burada yalnız bizim demokratiya ilə bağlı arzularımızdan getmir. Hərçənd ki, bu da Azərbaycanın milli marağıdır. Bunu açıq demək lazımdır ki, demokratikləşmək Azərbaycanın milli marağıdır. Biz demokratikləşməsək, Azərbaycan o diktatorlar, avtoritar rejimlər klubunda formalaşsa, orada qalsa, bu Azərbaycanın milli maraqlarına vurulan böyük zərb olacaq. Amma təkcə bu baxımdan da demirəm. Ölkənin sosial-iqtisadi perspektivləri baxımından da, hərbi perspektivləri baxımından da Çini strateji tərəfdaş seçmək, Azərbaycanı Avropa Birliyindən və ABŞ-dan uzaqlaşdırmaq bahasına Rusiya və Çinlə tərəfdaşlığı genişləndirmək səhv bir siyasətdir. O cümlədən Tayvanla bağlı belə bir mənalı şəkildə, sanki üzərinə öhdəlik götürülmüş kimi, elə mətni yazıblar ki, ora, indi mən burada mətni belə deyək, tapıb üzündən oxumaq istəmirəm, onu imkan olsa, məsələn, siz proqramların birini eləyə bilərsiniz. Elə yazıblar ki, təqribən elə sizin dediyiniz kimi də ki, yəni Tayvana əl uzadan bizi qarşısında görəcək kimi bir şey çıxır ortalığa. Bu dərəcədə bir mənalı şəkildə bunu mövqe ortalığa qoymağa nə ehtiyac var? Azərbaycanın artıq ərazi problemi yoxdur. Yeri gəlmişəm, bir daha vurğulayıram. Qarabağ məsələsi ham üçün bitib Azərbaycan hökumətindən başqa. Azərbaycan hökuməti uzadır o üçün, onu qəsdən. Azərbaycanın heç bir ərazi bütövlüyü problemi yoxdur. Heç kimdən minnət götürməyə əsası yoxdur. Beləliklə, siyasi baxımdan, hərbi baxımdan, iqtisadi baxımdan, elmi texnoloji baxımdan, diplomatik baxımdan, qərbi yox, Çini və Rusiyanı strateji tərəfdaş və müttəfiq seçmək səhv bir siyasətdir. Və İlham Əliyev niyə görə bu siyasət aparır? Ona görə ki, rəğbəti həmin o avtoritar liderlər klubundadır. İlham Əliyev son aylarda hər şeyi elədi ki, həm ölkənin daxilində, həm dünya miqyasında hər kəs gördü ki, onun simpatiyası haradadır. O, Azərbaycanı harada görmək istəyir və bunu açıq ifadə elədi. Azərbaycanı mərkəzi asiyalaşdırmaq, Azərbaycanı demokratik Avropadan qoparmaq, Avropadan və ABŞ-dan gələ biləcək, gəlməsi ehtimal olunan o demokratiya küləyindən Azərbaycanı qorunmaq bu saat İlham Əliyevin bir nömrəli qarşısına qoyduğu vəzifədir. Və bu niyyətlə də Çinlə belə strateji tərəfdaşlıq sazişi imzalayıb. Bəs Çinlə strateji tərəfdaşlıq Azərbaycan hakimiyyətinə nə verə bilər? Ciddi şəkildə heç nə. Bilirsiniz, indi çoxları belə bir stereotip formalaşıb düşünür ki, Çində çoxlu böyük pullar var. Çin pulunu ona görə qazanmayıb ki, məsələ bağışlasın. Biz Çinlə Azərbaycanın iqtisadi əlaqələrinə baxsaq, təhlil edəsək, nə görəcəyik? Biz Çinin Azərbaycanda ciddi bir sərmayəsi də yoxdur. Bundan sonra da böyük sərmayə qoyacağını düşünmürəm. Hə, uzaq başı bir neçə milyard sərmayə qoya bilər infrastruktur layihələrinə. İnfrastruktur layihələrinə Azərbaycan özü 100 milyarddan artıq vəsaiti xərcləyib, yeyib də, dağıdıb da, üstündən su da içib, nə dəyişib ki Azərbaycanda? İndi məsələn, Azərbaycan rövünün neft pullarından 100 milyardı işsiz, tozsuz, təmizləyən oğlanlar Çinin də 2-3 milyardını niyə görə həll edə bilməzlər ki? O nəyi dəyişəcək? Heç nəyi dəyişməyəcək. Amma ticarət baxımından, Azərbaycanla Çinin ticarəti çox, belə deyək ki, rüsvayçılıq, Azərbaycanın əleyhinə bir ticarətdir. Təsəvvür edin ki, Çinlə Azərbaycanın arasında gəlib çıxıb bizim ticarət dövriyyəsi yer gəlmişən 2 ildə 2 dəfə artaraq 3,1 milyard dollara gəlib çatıb. Yəni cəmi 2 il öncə 2021-ci ilin nəticələrinə görə 1,6 milyard olub Azərbaycan-Çin ticarəti. 2 ilin ərzində olub 3,1 milyard. Yəni 2 dəfə təqribən artıb. Bilirsiniz onun tərkibi nədir? O 3 milyard 100 milyon dollarlıq ticarətin 3 milyard 22 milyon dollarlığı Çinin bizə ixracıdır. Yəni biz Çin malı almışıq. Cəmi 78 milyon artıq biz deməli Çinə məhsul satmışıq. Onun da böyük bir hissəsi neft məhsuludur yenə də. Görürsünüz bizim ticarətimiz nə vəziyyətdədir. Bunu faizə çevirəndə bilirsiniz nə çıxır? Çinlə Azərbaycan arasındakı ticarət dövriyyəsinin 97,5% Çinin bizə mal satmasıdır. Çin malları satıblar bizə. Gündəlik tələbat malları. O dünyanın hər yerində var. Onun heç bir strateji önəmi yoxdur. Çindən olmarsan, başqa yerdən olarsan. İndi Çindən niyə alırlar? Hə,
5-3% ucuzdur. Bir də ki, Azərbaycanda axı o toptan satışın hamısı indiki mafiyanın əlindədir, hakimiyyətdə olan qrupun əlindədir. Onlar müəyyənləşdirirlər ki, hansı məhsulları demək, toptan satış üçün haradan alsınlar. İstiqamət seçirlər Çini, Çindən ucuz mallar gətirirlər. 3 milyard dollardan artıq deməli Çindən mal alırıq, biz ora satırıq cəmi 78 milyon dollar. Bax, bu vəziyyətdədir bizim Çinlə ticarətimiz. Ona görə də hesab edirəm ki, biz Çinə bir bazar kimi lazımdır. Amma Çinin açığı o qədər ixracatı böyükdür ki, heç bazar kimi də bizim o 3 milyard onun üçün o qədər önəmli deyil. Amma yenə də olsun, 3 milyardlıq mal satırlar bizə və biz bir də bu orta dəhlizdə, demək o infrastrukturun Çinlə Avropanın arasındakı ticarət infrastrukturunun keçdiyi ölkü bu mənada Çin üçün bizim önəmimiz var. Amma Çin bizim üçün başqa nə edə bilər? Heç nə. Çininlə Azərbaycanla hər bir müttəfiq olmaq şansları yoxdur, nə bu coğrafiyada çox böyük bir söz sahibi olmaq şansları yoxdur. Yer gəlmişkən, Çinlə bu qədər yaxın olmaq həm də hətta Azərbaycan hakimiyyətinin belə bir ehtimalı var ki, birdən Trump seçilsə, ABŞ-la münasibətlər yaxşılaşar, bax, o baxımdan da işləri çoruya bilər. Çünki mən müsahibənin əvvəlində dedim ki, Trumpın əsas hədəfi Çin olacaq və təbii ki, Çinin də müttəfiqləri də olacaq. Ona görə Azərbaycan hakimiyyəti biraz yavaşlasın. Bu Çinlə strateji tərəfdaşlıq məsələsində çox da böyük ümidlə baxmasın, onun düşər-düşməzi də ola bilər. Beləliklə, Çinin baxmayaraq ki, böyük iqtisadiyyatı var, amma onun siyasi, diplomatik gücü, beynəlxalq təşkilatlardakı imkanları bütövlükdə o qərbin, qərb koalisiyasının imkanları ilə müqayisə gələn deyil. Və Çinin dünyaya təqdim edəcəyi bir ideoloji da yoxdur. Baxın, Avropa Birliyinin, ABŞ-ın gücü nədədir? Onlar elə bir ideyanın ətrafında öz siyasətlərini qurublar ki, dünyanın bütün xalqları onu arzulayır. İnsan haqları, demokratikləşmə, texnoloji inkişaf, sərmayələrin önünün açılması, azad bazar və s. Deməli, mülkiyyət hüququ. Çinin dünyaya təqdim eləməyə elə bir ideoloji dəyərlər sistemində yoxdur. Komünist partiyasının tək hakimiyyətliyini hara ixrac edəcəksən? Hansı xalqlar istəyəcəklər ki, çox partiyalı sistemdən imtina edib, təzədən özləri də bir komünist partiyası yaradıb, tək partiyalı idarə etməyə keçsinlər. Və Çinin informasiya resursu baxımından, mədəniyyət və yumşaq güc baxımından da dünyaya təsirləri elə də böyük deyil. Ona görə də Çinə söykənib güya ki, dünyanın o demokratikləşmə dalğasından kənarda qalmaq söhbəti o düzələn məsələ deyil. Bu coğrafiya Avropa Birliyinin nüfuz dairəsində olacaq, məhz Avropa Birliyinin. Və yer gəlmişəm, bugün biz bu müsahibəni deməli, çəkilişini eləyəndə İlham Əliyev Böyük Britaniyada Avropa Siyasi Birliyinin növbəti toplantısına gedib. Deməli, biraz əvvəl Xarici İşlər Nazirini göndərmişdi Vaşinqton sammitinə. İndi özü Böyük Britaniyada Avropa Siyasi Birliyinin, diqqət edin, Avropa Siyasi Birliyinin sammitinə gedib. 45 Avropa ölkəsinin liderləri iştirak edir və orada gündəmin əsas məsələlərindən biri nədir? Ukraynaya yardımdır. Yəni, İlham Əliyev özü də başa düşür ki, Çinə söykənib, Rusiyaya söykənib, bu demokratik dünyanı qarşıya almaq perspektivsiz işdir. Onun arzusu var ki, Rusiya və Çin daha güclü olsun, çox qütblü dünya formalaşsın, avtoritar rejimlər özünü daha təhlükəsiz hiss eləsinlər həmin o çox qütblü sistemdə, yəni o avtoritar və totalitar sistemlərə söykənib öz duruşlarını saxlaya bilsinlər. Amma özü, ətrafı dərk eləyir ki, bu reallıq deyil. Çox güman ki, onlar arzulasalar da bu baş tutmayacaq. Ona görə də nə eləyir? Qərblə qırılmır, körpüləri yandırmır. Niyyət avtoritar rejimləri müdafiə eləməkdir. Amma tam da qərblə körpülər yandırılmır və bu nədə ifadə olunur? NATO sammitində iştirakda, Avropa Siyasi Birliyinin sammitində iştirakda, Avropa Şurasından çıxmamaqda və s. və ilaxır. Beləliklə, hətta Azərbaycan hakimiyyətdə başa düşür ki, Çinə söykənib dünyanın demokratikləşməsinin qarşısını almaq olmaz. Burada haşiyə çıxıb demək istəyirəm ki, bu avtoritar liderlərin arasında ən çox bilmişlərindən biri, əlbəttə həm də ən qəddarlarından biri Belarus lideri Lukaşenkodur. Onun bu son aylardakı davranışlarına baxmaq lazımdır. Bilirsiniz, Lukaşenko son aylarda nə edir? Deməli, bir,
18 siyasi məhbusu azad edib və deyir davam edəcəm. Adım qoyub ki, xəstə məhbusları azad edirəm. İndi orada da məhbus çoxdur, içində xəstələr də çoxdur. Hələlik 18 azad olunub, proses davam edir. 2. Ukrayna sərhədindən Belarus ordusunu çıxardı ki, bizim Ukrayna ilə savaş gözlənilmir. Hansı ki, uzun müddət təhdid edirdi. Rusiya da bundan istifadə edirdi. Amma indi Ukraynaya belə dostluq mesajları verir və ordunu da Ukrayna sərhədindən çıxartdı və yeri gəlmişkən bu Ukraynaya əlavə imkanlar yaradır ki, o da həmin ordunun bir hissəsini Rusiyaya qarşı yönəldə bilsin. 3. Xarici İşlər Nazirinin dili ilə Polşaya çox ciddi revanslar elədi. Axı, Qərbin Belarusla toqquşan əsas dövləti məhz Polşadır. Polşa ilə böyük bir gərginlik vardı bu miqrasiya ilə əlaqədar olaraq. İndi Polşaya belə səmimi müraciətlər elədilər ki, biz oturalım, danışalım, biz münasibətləri bərpa eləmək istəyirik, biz Avropaya açılmaq istəyirik. Təsəvvür edirsiniz, Lukashenko danışır bunları. Və tək bu da deyil. Lukashenkonun sərəncamı ilə Avropanın 35 ölkəsi ilə vizasız gediş-gəliş müəyyənləşdirdi Belarus. Təsəvvür edirsiniz, indi Azərbaycanda da bu vizalar, viza rejimləri ləğv olunur. Kimlə? Afrika ölkələri ilə, Ərəb ölkələri ilə. Görürsünüz də siz onu hər dəfə. Amma Avropa Birliyi ölkələri ilə, Avropa ölkələri ilə bizim çox sərt viza rejimimiz var. Amma həmin o, Avropanın sonuncu diktaturası deyilən Belarusda o çox bilmiş avtoritar lider Lukashenko artıq o böyük küləklərin hara əsdiyini başa düşüb, deməli, Ukrayna ilə münasibətləri normallaşdırmaq istəyir, Polşa ilə danışıqlara başlamaq istəyir, Avropaya böyük jest eləyir, yeri gəlmişən Çinin də Azərbaycandan çox-çox qabaq dostudur. Amma o belə başa düşüb ki, bu Rusiya və Çinin liderliyi ilə bu avtoritar rejimlərin perspektivi yoxdur. Özünə orada ehtiyat aerodrom yaratmaqla məşğuldur. Bu da onu göstərir ki, bütün avtoritar liderlər nəhayət başa düşəcəklər Lukashenkonun ardınca ki, bu işin bir perspektivi yoxdur.